Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Ötən gün Varnoilin Bələdiyyəsinin Sadaqlı kənd ərazisində yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə iki avtomobilin toqquşması nəticəsində 23 yaşlı Nəbid Daşdəmirov həyatını itirib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Araşdırma aparılır. Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadılıb. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərarla karantin rejiminin müddəti aprelin 1-dən iyulun 1-nədək uzadılıb. Qeyd edək ki, ölkənin quru sərhədlərinin bağlı olması bu qanuna əsasən tənzimlənir.